Verilen suallardan biri de ondan ibaret olur ki, insanların bir kısmı qeyd edir ki, bizim hayatta yaşamak için bir sebebi yoktu, hiçbir şey elim kalmıyor, hiçbir şey etmeyi istemiyorum ve bunun fonunda diğer narahatçılıkları qeyd edirlər. Aslında insanı hayata bağlayan onun məqsədləridir, insanı hayata bağlayan onun arzularıdır ve insanı hayatta tutup saxlayan onun geleceğe yönelik planlarıdır. Ve bunları hayata geçirmek için de birinci növbədə psixoloji dayanıklılığı formalaştırmak önemlidir. Bunu hayata geçirmek için insanın esas məqsədinin olması vacibdir. Çünkü insanın bir çox məqsədləri ola bilər, ancak o məqsədlərin içerisinde biri daha prioritet təşkil edir. Hansı ki, belə deyək, o məqsəd uğrunda İnsan her gün, her saat, her saniye çalışmak mecburiyetinde kalır. İkinci bir taraf, qeyd etdiyimiz kimi, esas məqsədi hayata geçirmek için motivasiyası olmalıdır. Motivasiyanı da formalaştırmak için insanın özüne inam sistemi birinci növbədə formalaştırmak lazımdır. Bilirsiniz ki, özüne inam sistemi birdən-birə yaranmır. Uşaqlıqdan bu formalaşır ve bir kısım insanların cemiyette uğursuz olma sebebi de özne inam sisteminin aşağı seviyede olmasıdır. Buna özgüven de bəzən deyirlər. Ona göre özgüveni, özne inamı normal bir seviyede saxlamaq lazımdır ve bunu normal seviyede saxlamaq için de fərd her gün özünü inkişaf etdirməlidir, oxumalıdır, öyrənməlidir. Fərq yox hansı sahədə çalışır. Yani ola bilər ki hansısa bir sahada bir mütəxəssisdir. Mütəxəssis kimi her gün özünü inkişaf etdirməlidir. Qeyd etdiyimiz kimi önemli değil hansı sahada çalışır. Esas odur ki, sevdiği bir iş olsun. Esas odur, bacardığı bir iş olsun. Ve her günde özünü inkişaf etdirmek istiqamətində adımları atmalıdır. Belə olan təqdirde özünə inam, özünə güven prosesi formalaşır. Ve bütün bununla cəm halında insanı hayata bağlayır, məqsədlərini uğrunda fəaliyyət göstərməsinə sövq edir. Və bu proseslərin formalaşmasında qeyd etdiyim kimi psixoloji dayanıqlılıq çox vacibdir. Əgər psixoloji dayanıqlılıq formalaşarsa, fərd insan psixoloji olaraq öz sağlamlığının keşiyində duracaqsa, mən düşünürəm ki, həyatda arzuladığı, istedikleri şeyleri elde edebilir. Bugün bununla bağlı verilen suallardan biri de hansı kitabları okumak lazımdır. Günümüzde Azerbaycan diline tercüme olunan ferdi inkişafla bağlı kifayet kadar kitablar var. Ben düşünürüm ki o kitabları okumak da onların özüne inam hissinin formalaşmasına, məqsədin koyulmasına, motivasiyanın formalaşmasına müsbət təsir göstərəcək. Ve bir de var peşəkar kitablar, o da hansı ki peşəkar psixoloqlar üçün nəzərdə tutulub. Onu həm peşəkar psixoloqlar oxuya bilərlər, həm də bunu istəyən, öyrənmək istəyən, özünü inkişaf etdirmək istəyən, belə deyək, insanlar da oxuya bilərlər. Bütün hallarda vacib olan oxumaqdır, vacib kitabları oxumaqdır və özünə inam hissini formalaşdırmaqdır. Hər bir insanın çalışdığı istiqamət üzrə hər hansı bir qayğıları, problemleri ola bilər. Həyatda elə bir insan yoxdur ki, onun problemi, qayğısı olmasın. Ancaq insanların problem və qayğıya yanaşması fərqli olur. Və o fərqlilik insanın dünya görüşündən, həyata baxışından çox asılıdır. Ona görə də oxuyan, özünü inkişaf etdirən, daim yeni biliklərlə silahlanan insan bu problemlərin öhdəsindən daha tez, daha çevik gələ bilir. Fikirlərimizi ümumiləşdirsək, onu deyə bilərik ki, hər gün oxunmaq lazımdır, hər gün fiziki sağlamlığın qeydinə qalmaq lazımdır, hər gün ən önəmli olan bütün bunların formalaşdırılmasına rəvac verən psixoloji sağlamlığın qeydinə qalmaq lazımdır.